Uşağı burada var. Müstəntiyi de araştırmak var mı yerinde derhal? Gelip etine bakmıyor. Uşağı gel kim vurup gel onu tutkinler. Uşağı sana pısatıcım vurup. Ciğanlı oğlu kriminal alemde ciğan kimi tananan oğlu Murad vurup. Seniz kim göğerçi sata sata. Bir ne bilirsen ben hiç ne elim. Göğerçi satmıyorum. Sen hiç göğerçi satın. Ben hiç göğerçi satmıyorum. Göğerçi satıp sen dediğimizden ki ben dayıdayım falan kes ben de. Ay yeke oğlan sana. İşveren niye elim. İşveren niye elim. Hakkımı talep edeyim. Salih Əmirov Suraxanı rayonu Nəfsan qəsəbəsində göyərti satmaqla pul qazanır. Martin 28-də Murad adlı şəxsinə yaxınlaşaraq, sən burada göyərti satmamalısan, burada göyərtini ancaq biz satmalıyıq deyərək Salih'i döyüb. Səbəb kimi isə Salih'in göyərtini onlardan daha ucuz satması deyilib. Salih'in dayısının sözlərinə görə, məsələ ilə bağlı heç bir cinayət işi başlanmayıb. Müstəntiqə müraciət edirəm tədqiqatda Tural müəllimə ki, bu nə məsələdir? Bu cinayətkar niyə məsuliyyətə cəlb olunmur? Qayıdıb deyir mənə ki, araşdırma gedir. Araşdırma necə gedir ki? Araşdırma necə gedir ki? Müstəntiq deyir mən araşdırma aparam, hadisə yerinə müstəntiq getməyib. Salih Əmirov deyir ki, həmin gün onu möhkəm döyüblər. Burnu sındırılıb, xəstəxanaya yerləşdirilib. Söz söylədi, gəldi üstümə. Zaten kimi bir xəbərdə bir də kəllə qoydu mənə. Elinde de ben mantrof kuvaydı, işten vardı, bilmem ne vardı. Döşendi ben, kabri karma, elime, ayağıma vurdu. Ezdi ben. 15'i 20'si 1 maat satıram, bunlar 7'si 1 maat satıram. Ne var ama öz malım da apar satıram. Alıram polisine 30 apar 30 satıram bunu öyle. Məsələ ilə bağlı 30-cu polis bölməsi ilə əlaqə saxladıq. Bölmədən bizə bildirdilər ki, əgər şikayət daxil olubsa, baxılmaması mümkün deyil. Salih'in dayısının sözlerine göre bu cinayet açılmalı ve günahkarlar cezasını tapmalıdır. Şah təcili yardımla 3 saylı xəstəxanaya gedib, Sağınçı xəstəxanasına. Elçin müəllim orada mənə bildirib ki, bu sınıqdır. Özde qəlpəli sınıq, yer değişmək, sınıq yer değişməsi. Bu ura xəstəxanaya gedib, gəlib, heç kəs məsuliyyətə cəlb olunmayıb. Nə Ciğanın oğlu, nə Ramin, nə onun qardaşı hadisə baş verəndə famil də orada olub. Ramin'in kardeşi, famil bunları en azından polunun babağında adam vururlar, vurup burnunu sındırırlar zahirleyin. Ayır meydansa, diyanıp bakıp bunlara boşlayıp gülmeye.